Hər birinizə xoş gəlirəm, əziz izləcilər. İsim mövzusunun ardını izah edirəm. Suallar yenə irəmləş yatındadır və əgər istərsə irəmləş yatının digər mövzuları izah olsun. Bunun üçün kanal abunə olun və dəstəyinizi bu formada bildirmiş olun. 30-ci sualda qalmışdıq, çünki 1-dən 37-yə qədər sualların izahı kanalda var idi və 38-dən görə də başlayırıq. İsimin hansı halda təsriflənən feillərlə əlaqəyə girə bilmir? Təsriflənən feillərdən birini məsələn götürək, məsələn qaçır və ya hələ oxuyur və ya hələ yaz, yəni təsvifləmə feil olmayan feillər təsviflənən feillərdir. Yəni məsdar olmasın, fel isfət olmasın, feil bağlama olmasın, digər feillər təsviflənən feillərdir. Məsələn, götürək qaçı. Məsələn, adlıq halda bir şey deyək. Ə, i̇dmançı qaçır. Bu rahatlıqla deyə bilər. İdmançı adlıq haldadır və qaçır, deməli təsviflənən feildir, bir yerdə işlədə bilirlər. Təhli halda məsələn işlədə bilərik. Maşını sür. Nəyi sür? dəyə biləri rahatlığın. Sür təsriflənən feldir və maşını orada təsirli o təsirli halda olan bir isim kimi rahatlığın o yanında işlənə bilər. Məsələn, evə qaç. Evə yönlü halda olan isimdir, rahat işləndi və yoxdakı başqa cür deyək, evdə qaç. Bunu da deyə bilərlər, yəni. Amma yəliş halda olan ismin yanında yalnız təsriflənməyə fel ola bilər. Məsələn, götürə bilən yəliş halda olan bir ə, deməli isim ə, maşının maşının qaç deyə bilmərik. Vəxtə maşının yazır deyə bilmərik. E, yəni e, ona görə də bizim cavabımız yiyəlik hal olacaq. Yiyəlik hal təsriflənə bilmir, bilmir təsriflənməyən fellərdən məsdərlə və feili sifətlə işlənə bilər. Məsələn, onun yazmağı deyə bilərik e, və yaxud da ki, maşının getməyi deyə bilərik. Amma e, maşının Ə, get belə bir şey deyə bilmərəm. Ona görə də yiyəlik hal bizim variantımız olacaq. Kitab sözünün qeyrməyin yiyəlik halda işləndiyi cümlə hansıdır? Ə, kitabın sinifdə qalıbdır. Sənin kitabını burdakı n mənsubiyyət şəxildir çünki özündən əvvəl yiyəlik halda olan ə, deməli söz qoya bilərik. Kitabın mən ə, kitabını vermən apar. Kitabını vermən aparım. Burda ı şəxlini biz qoya bilərik. rahat və ı şəxlini qoya biliriksə bu qeyrməyə təsirlik haldır. Biz nə sə qeyrməyin yiyəlik halı istəyirdi. Kitab oxumaq dəyərlidir. Kitab ox məkhdəyirdir. Yəni burada ı-nı qoyuruq və ı qərməyən təsili haldır. Kitab nəşri məs kitabın nəşri. Bəli, bu qərməyən iyelik aldı çünki ı şəyizi yoxdur. Biz rahat bərpə eləyə bilərik kitab nəşri və kitabın nəşri ona deyə bilərik. O səbəbdən bizim cavabımız d variantı olacaq. Kitabın özü üzü əladır. Bu cümlədə isə kitabın müəyyən yəridə qal dı çünki onun şəyizini görə bilərik. İsimlərin pirində birinci şəxsin mənsubiyyət şəyizi həm ım, həm də m şəyi kimi görünə bilər. Birinci şəxsin mənsubiyyət şəyizi, deməli Ə, e, burada cavab olacaq deməli, qarım. Bir var deyək ki, qar bir söz kimi. Yəni qışda yağan qar kimi mənim qarım, orada ım kimi olacaq. Mənsubiyyət şəkilçisi və belə qarı, qoca mənasını mənim qarım, yəni mənim qocam belə bir qəlibə çıxsa da, yenə qoya bilərir. Orda isə qarı formasında olacaq deməli söz. Və qarı formasında olanda əhəmiyyət də belədir. E, Məsbət şəxisin m o zaman qoşulur ki, sözlərə. Sözün özü saitlə bitsin və qarı saitlə bitib, deməli orada m qoşulacaq. ım e, isə samitlə bitəndə qoşdur sözlərə və r da həqiqətən də samitlə bitib. R-lı versiyadır, yəni qar e, qış dağın qar versiyasını ım, qarı mənasında isə m kimi qoşulacaq. Ona görə də C variantını biz burada götürmüş olacağıq. Fəriləndirmiş sözlərdən hansı addlı xalda deyil? Gülür torpaq, gülür insan. Torpaq addlı xaldadır çünki nəsona cavab verir və biz bura nə qərməyən təhsili halan, nə də qərməyin gəliş halı şətsini qoya bilərik. Yəni gülür torpağı, gülür insan deyə bilmər, və ya yəqin ki gülür torpağın, yəni ordakı in gəliş halı da qoya bilmər yox. Cahan kiçik aliəm dardır. Yenə yəni, burada Cahan addlı xaldadır. Quş apardı qarğa 7 dənimi. Qarğa yenə addlı xadadan nəsona cavab verir. Məcnun sinəsindən söz bağlayırdı. Yəni, nə burda Məcnun aldı xaldadı, nəsu on, kimsə ona cavab verir. Ofçu tülkünü gördü. Burda isə nü qoyuruq, yəni ü bitişdirici, dad olsun ü bitişdirici ü isə təsirli h əc və burada qeyri-müəyyən təsiri var, çünki ofçu tülkü gördü. Bunu ofçu tülkünü gördü ki deyə bilərik, ona görə də bizim variantımız e variantı olur. Hansı qanun da şəhər sözünə cədvəldəki bütün şəkilçiləri artırmaq olmaz. Deməli baxaq aldıq olsun. Tamam, şəhər halaldıq aldadı. Leksik qoyaq eləyək şəhərlik. Və cəm qoyaq olaq olsun şəhərlilər. Məsbət qoyaq şəhərlərimiz. Və biz burada hal şəçisi qoysaq artıq bu sözün özü aldıq halda olmayacaq. Çünki aldıq hal heç bir hal şəçisi olmur onda. Biz bura məsələn təsili hal şəçisini qoysaq, yəni ı-nı qoysaq, aldıq hal olmayacaq. Ona görə bir yanlışdır. Çünki aldığımız olan versiyada bura hal şətsini qoya bilmərik. Deməli biri götürürük. Yiyəlik hal. E, yenə leksik şəhrəli, cəm şəhrəlilər, mənsub şəhrəlilərimiz bura qədər rahat gedirik. E, Yəliçan şətsini qoyaq. Şəhrəlilərimizindir. Bəli bir söz var deyə bilərirlər artıqla. Problem yoxdur. Yiyəlik deməli düzgün olur. Ona görə götürmürük onu. Gönlüklü halda isdə işte də yenə leksikdə şəhrəli, yenə cəmdə şəhrəlilər, yenə mənsubiyyət şəhrəlilərimiz şəhərlərimizdir kimi olacaq artıq burada və o da bir söz də var. Şəhərlilərimizədir. Sözümüz şəhərlilərimizə dədirmsin deyə bilərik, problem yoxdur. Təhsil halı. Baxın, problem nədir burada? Təhsil halı. E, Yadınızda saxlayın. Təhsil halı yalnız e, daha doğrusu, yalnız təhsil hal xəbərli şəyçinin, şəxs şəyçinin işlənə bilmir. Yəni təhsil halının yanına dır şəyçini siz qoya bilmərsiz. Ona görə də dörd də burada yanlış olacaq. Bir daha deyirəm, təsrih hal və xəbərli şeihdisi bir arada işlənə bilmir. Ona görə 1 və 4-ü biz seçəcəyik, yəni E variantını götürəcəyik. Və əslində digər 5 və 6 isə problem deyil. Necə ki yerliyiklə yönlüyü yerli da alındı, yerliyik və çıxışlıq da dələcə alınacaq. Sıralardan biri morfoloji cəhətdən təkdir. Da təkcə təkdə olan isimlərdən ibarətdir. Morfoloji cəhətdən təkdə olan isim nə deməkdir? Hörmətli izləyicilər. Yəni cəm şeihdisi olmasın orada. Morfoloji cəhətdən təkdə olmaq odur məydir. Cəm şəkilçisi olmasın. Baxın, insanlardılar var, papaqlardılar var, evlərdilər var, qalalardılar var. Bəs onlar lər harda varsa, o morfoloji cəmdir. Morfoloji cəhtdən təkdə olan isə komanda, bölük və qrup olacaq. Ağlığımızdan belə bir şey keçir ki, bəs komanda, bölük və qrup axı toplu isimdir. Burada bir cəmlik var, amma qrammatikada morfoloji cəhətdən cəmdə olmaq, yəni orada lər, lər şəkilçisinin olması ilə ölçülür. Lar lər ləri yoxdursa, Deməli həmin o isimdə qrammatik cəhətdən təkdədir. Və salam, ona görə C variantıdır. Məntiq arıcılığı davam etdirin. Dəncisliyi, yaxşılıq, dürüstlüyü azlıq. Bunlar fikir verək. Hansı məcazi mənadadır? Dəncislilik bir peşədir. E, toxuna bilmərik, görə bilmərik. Yaxşılığın özdə toxuna bilmərik. Düzdür, yaxşılığın nəticəsini hiss edə bilərik. Bəlkə də nəticəsini görə bilərik, amma yaxşılığın sılıf özünü görə bilmirik. Yəni elə bir e, anlaşmış, mücərrət anlaşdı. Dürüstlüyün özüdə həmçinin mücərrət danışdı, azlığın özüdə. Deməli biz bura mücərrət bir şey qoymalıyıq, mücərrət bir şey. Gözlük, eynək demək idi. Bu konkretdir, görə bilərik, gözümüzə taxırıq. Qarlıq qar olan yerdi təbii ki. Başıda düzdüz az az halılarda rast gəlsəydi qarlıq yerə, amma qardığı görmək olar. Təpəlik bu da təpəlik normal görədə bilərik, çıxada bilərik ora. Yağmurluq yarım yağmurluq nə demək idi? E, uzun bir plaş e, mənasını verir, yəni yağışdan qorunmaqdan üçün adətən geyinirlər onu. Təbii ki, onda geyinə bilər isə, deməli, ota konkret isimdir və düzgünlük burada olacaq bizim variantımız, çünki bu mücərrəd isimdir. Cümlədəki isimlərdən biri cümlə daxilində sifətin sualına cavab verir, cavab verir. Hansı deməli? E, Bizlinin özü ümumiyyətdə isimdir və Nədir sualına cavab verir. Bu ola bilməz. E, deməli, çarpayı, baxın, çarpaydan sualdan sual verə. Çarpaydan nədən? Bu da nədən sual verir? Bu da ismin sualdır. Qara, qaran özü-ömrətdə sifətdir. Getdi. Köhnən özü sifətdir, getdi. Taxta da cavab. Yəni e, bəzi material bildirən şeylər, taxta, gümüş, qızıl, bürünc, yun, şal bu tipli şeylər ismin sifətləşməsi bunlarda rast gəlir dərəs gəlinir. Məsələn sözün yanında özün sifət kimi aparır. Sifətin belə deyək, kostyumun giyinir. Amma yenə isimdir. O. Məsələn taxta çarpağından necə çarpağı deyirik? Düzdür, toxdur burada ha, tamam. Necə sonuna cavab verir. Amma taxta özü axı təkliddə nəsu cavab verir? Məsələn taxtanı gətir, nəyə gedir? Təkliddə nəsu cavab verirsə, deməli elə həmin onun hiksəsinə aiddir. Sadəcə gələk bu sözün yanında sifət kimi işləni, sifətləşib yenə yəni sıfətə oxşuyub, amma yenə də o kostyumun soyunur, yenə də o isimdir, belə deyək. Ona görə də bizim variantımız D variantıdır. Səf girməyəyin edin. Qeyirməyə hallar adlı xalq kimi nə sona cavab verir? Bəli, qeyirməyə hallar istər qeyirməyən, təhsili, istər qeyirməyən, yəyli, hər kəsi nə sona cavab verir? Problem yoxdur. Təhsili halda olan söz cümlədə xəbər vəzifəsinə işlənə bilmir. Bəli, baxın, salımız, bu hansı sualımız? Bu sualda da ona görə 4-dür. Səf götürdüyük ki, çünki təhsili hallan Ə, xəbər şəxelsiz üstüstə düşmür və düzdür. Xəbər vəsifəsinə işlənə bilmir. Deməli, xəbər şəxsiin qəbul etmirsə, təbii ki, xəbər vəsifəsində də olmayacaq. Bu da düzdür. Bütün topla isimlər cəmlənə bilmir. Bəli, əhali, cəmiyyət və iqtisadiyyat isimləri cəmlənə bilmir. Təsrif halı olan söz təsriflənən fellə əlaqəyə girə bilir. Baxaq. Ə, mən dostumu gördüm. Gördüm təsriflənən fel. Dostumu təsrif halında. İşləndi rahatlıqla bəli, əlaqəyə girir. Qeyməyən təsirlə halda olan söz, 3-cü yazıblar, 2-ci yazıblar fərq yoxdur. 3-cü növ lap olsun. 3-cü növ təyinsiz söz birləşməsinin aslı tərəfi kimi çıxış edə bilər. Baxın, 3-cü növ təyinsiz söz birləşməsində bir dənə söz deyək. Məsələn, nə deyək? Məktəbin müdürü. Ə, və aslı tərəf 1-ci tərəfdə, yəni məktəbin sözüdür. Məktəbin yiyəlik aldı. Ümumiyyətlə, istər 2-ci növ, istər 3-cü növ təyinsiz söz birləşməsi olsun, onların aslı tərəfi təsiri yox yəyilik aldı olur. 2-ci növdə qeyrəməyə yəyilik, 3-cü növdə müəyyən yəyilik. Yəni təhsili halda ora heç bir aidiyyatı yoxdur. Ona görə də elə E variantıdır bizim variantımız. Hansı sırada isimləri artırılmış eyni formalı şəkilçi müxtəlif vəzifələri yerinə yetirir? Yəni nə demək istəyir? İsimlər eyni şəkilçi qəbul edir. Yəni baxırsan tipi beynidir şəkilçilər. Hər cür formasına görə səyiz başqa-başqa işlər görürlər. Bir ismə qoşularaq həmin o şəkilçi, başqası ona cavab verir. O bir ismə qoşulur, tamam ayrısı cavab verir və bizim cavabımız A variantındakı qışda və buruxdadır. Baxaq, burdakı söhbət daş keçidir. Baxaq ki, 2 dənə də bir-birinə eynisidir, yəni. Amma qışda da görən nə cavab verir? Burada zərf eləyib qış sözünə. Qışda, buruqda işlər eyni sürətlə davam edirdi. Qışda nə zaman Bu nə zamandır? Bu nə zaman? Buruqda harada? Gördünüz artıq burada da buruq sözünə qoşulub harada sualə cavab verir. Burada da qoşuldu nə zaman sualə cavab verdi. Burada da qoşuldu harada sualə cavab verdi. Gördünüz artıq. Da necə fərqli-fərqli işlər gördü bu 2 e, dənə sözdə. Ona görə də A variantını götürürük biz. Və salam. 48. Variantanın birindəki isimdə ismə aid bütün qrammatik şəkilçilər var. Sayaq isminə hansı şəkilçilər var? Bir, cəm, 2, hal, 3, mənsubiyyət və 4, xəbərlik şəkilçisi. Deməli, qoca gedir. Çünki sifətdir. Kənli e, saxlaya bilərik. Amma kənliyə bir də fikr verək. E, i̇miz var mənsubiyyət, dən var çıxışlıq, dir var xəbərlik. Bəs bunun cəm şəhzanı? Bu da ola bilməz. E, əzəldəndir, hətta uzaqdan da görünüşü bu ola bilməz, çünki çox balaca görünür bu. Yəni 2 dənə cəm şəkilçisi var. Biri haldı, biri də xəbərdir. Bu da gedir. Bəs bunun cəmi halı, bunun mənsubiyyəti ana. Daim gildəki, dəki varsa bu sifətdir. Daim gildəki, məsələn, qonaq. Hansı qonaq? Mənim də dəki sözləri qoşursan, hansı sonuncu əvə bir. Hansı da sifətin sualdır. Daim gildəki sifətdir. Qonaqlarımızdandır, bəli. Qonaq həqiqətən isimdir, problem yoxdur. Artıq o rahatlaşırıq canım. Tamam, bu söz isimdir. Dey, çaşdırmayacaq ki, bizə sifət olar. Lardam Ğmaz məsəbiət dan çıxışlıqdır xəbərli və salam hamsa oldu oldu. E variant. Cümlələrin birində ismin artırılmış çıxışlıq hal əvəzliyi tərəfsə olunur. E, məndən. Düzdür bu məndən kimi olur amma mən isim deyil əvəzlik idi. Bax buna e, xüsusən fikir verin. İsmi artırılmış deyirsə sizə çaşdırmaq üçün ora əvəzliyi də qoyacaq, ora sizin üçün nə bilim zərf də qoyacaq, sifət də qoyacaq. Nəyə fikir verirsiz? Həmin o söz isim olsun. Çünki burada ismi istirəcəksən. Gədri qənddandakisiz? Ümumiyyətlə dan çıxışlıq deyil. Bu qənd sözündən o şiriniyat qənd insana kökəldən qənd, dişləri xarab edən qənd. Gənt, ondan qənddan yaradır. Yəni qəndi qoyulan yer yaradır. Və dan burada əslində qənddən qənddan yaradır. Təzə söz yaradır. Bu da ola bilməz. Bu dan burada çıxışlıq yox, leksik yericidir. Qəsddən artıq 2 gün keçmişdi. Ə, deməli qışdan bəri görüşmədik səninlə qışdan burada nə zamandan sonracəfiri zaman zərfidir. E, sonra Qarabağə gedən yol Laçın dəhlizindən keçir. İsim artırmır, çıxış qarşısı fərqi. Hə, fərqi tərəfisizdir. Bizə indi mənə 2 dənə e, cavab qaldı. Qəsddən artıq keçir. Bu da isimdir, qəsdin özü. E, iki, ümumiyyətlə qəsddən sözü 2 dənə versiyada olur. Baxın. E, d olmasa burada. Qəsddən olsa o olur zərf. Amma qəsdə olsa bu cinayətdir deməkdir. Cinayətin özü ismidir. Burada da var dən. Həqiqətən çıxışlı qaldadır. Burada da var dən çıxışlı qaldadır. Yəni bizdən istəki fərqli tərəfə sonsun. Qəsdən də problem yoxdur. Yəni dən olduğu kimi qalır. Düzdür burada dt-ya çevirilir, amma dən qəsdən olur. Yəni dənə dəymirik. Biz dənə olduğu kimi qalır. Amma dəhlizindən çıxışlı qal burada n kimi tərəfə səslənir. Bunun da qaydası var. Çıxışlıq al. E, n-yə qoşulanda, n-la bitən sözləri qoşulanda o belə özün belə n-yə özün oxşatmalıdı ki, qəşəng tərəfə səslənsin. Yəni burada n varsa, bu d da n kimi tərəfsə olsa, daha yaxşı çıxar səslənmə. Ona görə də e variantını götürürük. Burdakı d n-n kimi tərəfsə olduğuna görə. Hansı cümləyə məxsusə şeyçiliksi mənlıq haldadır? Mənsəbə şəxsə də isim, yəni nə demək istəyir? Mənsəbə şəxsə də çox isim ola bilər, amma onlara başqa hal şəçisi şey qəbul olunmasın ki. Həmin söz adlıq halda ola bilsin. Yəni baxaq, qalanı tez əskərlərlə doldurdular. Deməli, qalanı burada təhsil aldı, heç getdi. Birinciləri dekembrecə düzdür, birinciləri də mənsəbə şəxs var, amma birinciləri sıra saydır. Getdi bu da. Bizdən isim istəyir. Göytəpə kəndinin yaxstı qazma daxmalarına baxırdı. Deməli, e, burada mənsubiyyət əylici isim daxmalarıdır da, düzdür, çünki kəndin daxmaları. Amma A var burada, bu da göyünlükdür. Biznes insanı qallıq halda olsun. Qulaq asmağı çox xoşdurur. E, qulaq asmaq burada feldir. Ümumiyyətlə burada isim yoxdur. Sənin oxuyanı olan əlini təriflədilər. Baxaq deməli, əlini təriflədilər. sinifini oxuyan ola əlini tərəf. Burada buradan da hansısa bir yerdə diqqətsizlik elədik. E, qalanı təsiri haldadır, lisenin birin. Hə, altı buna baxmadıq. Sinifidir, aha. Biz burada birincilərinə baxdıq, elə birdikcə bununla qutaracağıq. Sinifidir burada. Hörmətli izləyicilər. Sinifidir burada, yəni lisenin sinifidir. Lisenin sinifi, yəni burada mənsubiyyət və ondan sonra görüşü xəbərlik şeyici artırır. Vəc hal şeyici yoxdur burada. Deməli, elə cavabımız B variantı olacaq bizim. Çünki sinifidir. E, həm mənsəb şəxsidir, iyə görə, həm də ola ora ondan sonra heç bir hal şəxsici qəbul olunmayıb. Və adlıq halda olduğuna görə. Ona görə B variantı. Hansı nümunədə fərqləndirilmiş söz ismi xüsusiyyətlərini daşısa da isim deyil? Bu olur meydan cadakılar. Meydan cadakı bir yerdə sifətdir. Meydan cadakı insan, meydan cadakı futbolçu. Hansı futbolçu deyirik? Meydandakı deyək, sifət düzəldir və lar ismi şəhitsidir, cəm şəhitsidir. A-dakı yönlü şəhitsidir. Görürük ki, burada sifətin isimləşməsinə rast gəlirik. Yenə sifətdir o. Necə ki, bayaq isim sifətin kostümün geyinirdi, amma yenə də isim idi. Burada da sifət ismin şəkilçilərini qəbul edir, amma yenə də sifət kimi qalır. Ona görə bizim cavabımız A variantı olacaq. E, Futbolçu özü ümumiyyətlə isimdir və e, bizdən istəyir ki, isim olmasın da. İci dollar adı qalar. Adada isimdi, yaxşılıq da isimdi, ömrü də isimdi vəsual. Meydancadakılara bizim cavabımız olacaq. Tala və tsvağı sözləri hansı halda yazılışında fərqli tərəfsə edilir? Tallya, tsvağıya. İmyatda a, e sonu a, e ilə qutaran qutaran sözləri qoşlanda bunlar fərqli tərəfsə olunur. E, yəni gönlük hal olacaq bizdə. Tallya deyəcək və tsvağıya deyəcək. Və bu, bu, bu səbəblərə görə Hans söz məslefə şəyəti qəbul etdikdə digərlərindən fərqlənir. Mənim şəhərim, mənim məna feyim, mənim təbrikim, mənim sürətim, mənim qələmim. Görürük ki, burada bitişdirici samit var. Mənim mənafeyim dedik. Niyə görə? Çünki sayla qutarıb. Sayla qutaran sözlərdə o bitişdirici samit köməyə gəlir ki, qəribə səslənmə olmasın. Təsəvvür edin, burada y yoxdur. Mənim mənafə im. Mənafeyim qəribə çıxır. Ona görə mənafeyim olur. Yəni burada bitişdirə samit var, digərlərində isə bitişdirici samit yoxdur, çünki ona ehtiyac da yoxdur, sözün özü elə ə, samitdən qutardığına görə. Gəldik. Qrammatik mənada fərqli olanı seçin. Yəni fərqin xəssəsi olsun. Səmərəli sifətdir. Səmərəli tapşırığı necə tapışırıq? Azərbaycanlı ismindir. Baxın, nə fikr verirsiz? Bu sonun l ilə qotaranlar sizi çaşdıra bilər ki, bəs bu onlar sifət də ola bilər. Siz l-nin yerinə sız qoya bilmirsinizsə, sız şəkilçisi. Bu sifət olmayacaq, bu isim olacaq. Məsələn, Azərbaycanlı ə, əsgər deyə, məsələn, azərbaycansız əsgər deyə bilmirik ki, vəslam. Deyə bilmirik isə, deməli bu sifət deyil, isimdir. Məktəbdə şagird, məktəbsiz şagird demirik ki, vəslam. Deməli bu da elə isimdir. Əl açı isimdir. Ç-nın özü məhdə peşə düzəldir ə, və leksik kökdür. Ç-nın özü yazıda saxlanır. Sifət düzəldə bilmir. Bu da yenə yəni, əl açın özüdə isim olacaq. Kəndi yenə eyni qayda, kəndsiz deyə bilmirik ona görə də bu da isim olacaq. Və Səmirəli B D E C-dəki sözlər isimdir, C A-dakı isə sifətdir. Ona görə bizim fərqli sözümüz, baxın bu da elə. Mürəkkəb isim verildi bəndini seçin. Çağ İsmayıl, Hüseyn ağa bunlar mürəkkəb addır. Hazırca və soyuqqanlı bunlar mürəkkəb sifətdir. İsim istəyir bizdən. Məsmə xanım vəsal. Adam var ki, çörək tapar dünyada. Adam var yağı yeyər, balı bəyənməz. Şer parçasını qərməyən təhsil altında olan neçə sözü var. Deməli, adam var. Bu adam burada ümumiyyətlə adı qaldadı. Çünki bura qərməyənin təhsil halını şəxsini qoya bilmərik. Çörək tapmazsa, çörəyi tapmaz deyə bilərik. Deməli, bir qərməyən təhsili hal adam var, yenə adamla burada ikimiz yoxdur, yağı yeyər. Görürsüz, yağı ığını deyə bilərik. Çox şagird məsələn balını fikirləşiblər ki, balın da təsiri haldır. Bu təsiri hissəsini görür, amma qeyri-müəyyənini görmür. Qeyri-müəyyən deyirsə, burdadakı ı olmalı deyil. ı varsa bu müəyyəndədir. Ona görə biz bunu götürə bilmərik. 2 dənə sözümüz var. Çörəy və yağ. Vəzlan. İsmin hansı hallar qeyri-müəyyənlik bildirir? Çox asan sualdır. Siz bunu izah etməyə də ehtiyac yoxdur. Girməyən yiyəlik halda olan söz birləşməsini seçin. E, məktəbin həyəti müəyyən yiyəlikdə de inşeiçi var. Bəyin evi in var. Getdi. Qara qartal məddə təxli yoxdur. Evə qayıdanı bunun da təxli yoxdur. Kənd həyatı, kəndin həyatı deyərik, deyə bilərik. İnşeiçi üçün ora biz qoya bilərik. Yiyəlik halda olan söz özündən sonra nə tələb edir? Mütləq müəssəb şeyçi orada olmalıdır. Məsələn, e, burada dedik, məktəbin həyəti i məsbehə şəxsi də. Yəni məsbehə şəxsi nə deməkdir? Özünü başqa bir sözə aid eləyir. Və salam. C variantı olacaq bizdə. Variantların birini qeyrməyin yersiz aldanan sözü müəyyən yersiz hala çevirmək olmur. Məktəbin direktorunu məktəbin direktoru deyə bilərik. Kitabın vərəqə də deyə bilərik. Daşın rəngi və qələmin ucu da düzgündür. İstiqlaliyyətin müharibəsi amma çıxmır. Belə alınmır, qəribə çıxır. Ona görə də istiqlaliyyət müharibəsini istiqlaliyyəti müharibəsi kimi biz ifadə edə bilmərik. Bu tipli şeylər başqa sözlərə də aiddir. Məsələn, Elmlər Akademiyası, Elmlərin Akademiyası deyə bilmirik. Xalqlar Dostluğu, Xalqların Dostluğu deyə bilmirik. Azadlıq Metro stansiyası, Azadlığın Metro stansiyası deyə bilmirik. Bu tipli şeylər, yəni özünüz də tərəfsizində görəcəksiniz ki, tərəfsizliyi qəribə çıxır. Hansı qəribə çıxılsa elə onu götürəcəksiniz. El biri olsa dağ oynadar yerindən, söz biri olsa zərbi kərəni sındırar cümləsinin altına xəç çəkilmiş sözlər hansı haldadır? Dağı oynadar, kərəni sındırar. Yəni qeyri-müəyyən təsirlik. Y variantı. Sözlərdən hansını təsdiq hal şəxs hissə artırsaq fikir düzgün olmaz. Eee, mövqeyi təsdiq artıranda mövqeyi olur və özündə əvvəl yu bitişli sabit haliqin tələb eləyir. Deməli bu getdi. Yay cümlədə vasitəsiz tamamlıq və zaman zərfliyi olar. Eee, mən, deməli, bunu saxlayıq. Körpə körpə ismini xüsiyyətini daşıyır. Bəli, körpə sifətdir, amma körpəni desək, məsələn, körpəni oxşadım tutalım. E, kimə oxşadım deyirik və kimə əslində ismin sualıdır. Amma körpənin özü isim deyil, xəssiyyətdir. Bax bu da düzdür. Çin sözü kökündəki ikinci sait, çin, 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 hə. Söz kökündəki ikinci sait düşür. Çinin özü ümumiyyətlə ağız, burun, çin, qoyun, oğul, beyin bu tip də şeylər öz sözlərimizdir. Bunlar yalnız e, mənsübə şeyi qəbul edən ikinci iyni itirir. Bunlar hal şeyi qəbul edəndə ikinci iyni itirmir ə çin sözü təhsili hal şəhadəci qəbul edəndə ikinci səhəti düşməz. Çünki çin sözünə biz yalnız mənsubiyyət şəxsi artıranda ikinciyini düşürdürük. Məsələn, mənim çinimdə düşəcək o. Çünki imor ə, mənim çinimdəki çinimdə mənsubiyyət şəxsi var. Amma biz ora məsələn yönlüyi artıraq, çinə deməyəcəyik. Çini nə deməli? Yəni ikinci yerdə olmalıdır. Hal şəhadəci qəbul edəndə ikinci səhət düşməyəcək. Oncu riyahnışımız D variantıdır. Qala həm də mənsubiyyət şəyitli söz kimi düşünülə bilər. Deməli Qala həm də mənsubiyyət şəyitli söz kimi düşünə bilər. Məsələn onun qalası. Dad olsa qalanı, hə bura qalanı eləməliyik. Hə, qalanı məsələn sənin qalan. Sənin qalan. Yəni n burada mənsubiyyət kimi də düşünülə bilər problem yoxdur. Yəni ora təsirlik hal artıranda qalanı olacaq və n orada mənsubiyyət şey əci olacaq çünki sənin qalan deyə biləcəyir atdığının. Və salam bizim variantımız d variantı oldu. B variantı qalmışdı. Yay cümlədə vasitəsi təamlıq. Bəli olar, təsirlik əlaməti vasitəsi təamlıq və zaman zərfliyi də ola bilər. Məsələn, yayı rayonda keçirdim. Nə zamanı? Rayonda keçirdim və zaman zərfliyi olur həqiqətən də. Ona görə də b-də düz gündür. Bizim yanlışımız d variantıdır. Cümlədə bir yalnız üçüncü şəxsin şəxs sonluğunu qəbul edir. E, yəni nə deməkdir? Bu isimlərə, e, daha doğrusu, götürəcəyimiz cavaba, düzgün cavaba biz nə birinci şəxsinin, nə də ikinci şəxsinin şəxs sonluğunu atıra bilmərik. Gəlin də birinci seçək, ya birinci şəxs edək, ikinci şəxs. Kəs seçək birinci şəxsi. Məsələn məni. mən. Mən müğənniyim deyirik. Mən sənətkaram deyirik, mən qapcıyam deyirik, mən dalğacam deyirik. Amma mən məktəbəm deyə bilmərik. Nə də sən məktəbsən deyə bilmərik biz məktəbi və siz məktəb sizdə yığınmışdır, yəni əcəib bir şeylər çıxar. Amma o məktəbdir deyə bilərik. O məktəb, məktəbi göstərə bilərik, deyərək o məktəbdir. Problem yoxdur. 3-cü şəxsdə ola bilər. Çünki 3-cü şəxs həm də cansız addır, axı. Və ə, bu variantlardan məktəb bidən cansızdır. Cümlələrin pirinin altının xətcə gəlmiş söz ismin təsisi halındadır. Sinif mübarizə hər gün biraz daha güclənir. Burada sinifimi mübarizə necə mübarizədir? Burada artıq i leksik şəyhcidir. A gedir. Çünki sinif sözünə sinifi yaradıb. Sinifi mübarizə necə mübarizə, yəni isimlə sıfat yaradıb. Beynə çox yaxşı işləyirdi, deməli. Fikir veririk ki, beyn sözünə baxın. Beyn sözünün düzgün versiyasını mən bura yazım. Burada bir i var. Burada isə o i-ni görmürük. E, Beynin sözü yalnız mənsubiyyət şəyhcisi qəbul edəndə bax bu iki, e, ikinci i düşür. Deməli burdakı i mənsubiyyətdir. Və mənsubiyyət isə burada təhsili haldan söhbət gedə bilməz. Deməli burdakı i təhsili hal şəcitsi deyil. Bu mənsubiyyət şəcitsidir. Həm də onun beyni deyirik, oradan da tuta bilərik ki, bu i mənsubiyyətdir. Bu da getdi. Kəndin qazma yastı daxmaları yastı məhz özü kökdür, yastı. Sözdüzü məhz yastıdır. Kitab oxumaq insanları heyvanlardan fərqləndirən əsas amillərdən biridir əsas amillərdəndir. Kitabı oxumaq deyə bilərik. Və həqiqətən bu qeyr-müəyyən təslih haldadır. Çəkəsiz geyim bu geyimin növüdür. İ burada leksik şəyhcidir. Mənim deyimim söz birləşməsindəki 3 im şəyhcisi var. Baxın. Yəli çal birinci şəxsin təkində in yox, im kimi qəbul edir. İndi sizdən soruşsam ki, məsələn, yəli çal şeçansını deyəcəksiniz in in unun. Tamam. Amma bu mən sözlə qoşulanda im kimi tələffüz olunur süncü daha yaxşı səslənəsən deyə. Deməli burdakı im yəlikdir. D-dən deyim yaranır. Sən nə isə deyirsən, o deyim olur. D de, feldir, deyim isə isimdir. Deməli burdakı im nədir? Feldən isim düzəldir. Im burdakı im isə mənsubiyyətdir. Mənim deyimim. Im burada mənsubiyyətdir. Deməli yəyəlik, feldən isim və mənsubiyyət. Və sə. Aşağıdakı isimlərdən neçəsi heç bir aldı xəbər vəsifəsinə işlənə bilməz? Yəni bunlar vəcsuallarda da var idi. Xəbər vəzifəsində işlənirsə, bu da dostu işlənə bilmirsə, bu mütləq təsirlik halda olmalıdır. Təsirlik hal xəbər vəzifəsində işlənə bilmir. İndi biz burada təsirlik halda olan sözləri tapmalıyıq. Deməli, cin sözü yalnız mənsubiyyət şəkilçisi qəbul edəndə ikinci i-ni itirirdi. Görürük ki, burada ikinci i yoxdur. Deməli, bu hal şəhidcisidir, çünki halda ikinci i-ni itirmir. Deməli bu təsrih haldadır. Çünki ı u u təsirli hal şəkilçisidir. Tamam, bunu götürürük. Kitabı bu da təsirli hal şəkilçisi də ı var. E, fikri baxın. Fikir sözü isə alınma söz olduğuna görə bu təsrih halda da itirir o i-ni. Mənsubiyyət şəkilçisində də itirir o i-ni. Deməli biz konkret deyə bilmərik burada i təsrihidir yoxsa mənsubiyyətdir? Çünki iki halda da bu i-ni itirir. Xəbərdən bilək hansındır tırbbu. Buna görə götürə bilmərik. Evi götürə bilərik, təsrih haldadır. Ovucu. Bər ovut sözüdə həmçinin təsrih hal qəbul edən, metaforis qəbul edən ikinci saitini itirmir. Yalnız mənsubiyyət də itirir. Mənim ovucum desəydik olardı, itirərdi. Amma burada itirməyib. Deməli bu da təsrih haldadır, çünki itirməyib şəkilçisini. Şəkil, eyni zamanda şəkil sözüdə həm mənsubiyyət, həm təsrih halda itirir bu iyni. Biz hardan bilək ki, burada indi hansına görə itirir? buda getdi. Əlimizdə qalır: tin, kitab, ev, out. Yəni 4 dənə var burada. Bax sözünü hansı nö nöqtələrin yerinə yazsaq ümumi qrammatik mənası həm dəyişmiş, həm də dəyişməmiş olur. Yəni nə demək istir? Bax sözünü hansı yerə qoysaq bu nöqtələrin yerindən nə olacaq? Həm başqa nitqisə, e, həm isim olacaq belə deyək. Həm də başqa nitqisəsi olacaq. İndi qoyaq. Yəni A-ya qoyaq rahat. Bağlar Bir var deyirəm ki, o qapını bağlar, yəni bağlayar, bağlamaq mənasını olur, orada olur fel. Bu da bağlar. Yəni bildiyimiz isim. İsim mənasında bağlar. Vəcə. Qrammatik mənasında o vaxt dəyişmir ki, bağ-bağatdan söhbət gedir. Qrammatik məna mənasında o vaxt dəyişir ki, burada bağlamaqdan söhbət gedir. Vəcə. İsimlərdən ibarət məntiqi ardıcıllığı tamamlaya bilməz. Rot da dəstəq qoşun. Əla. Bunlar topla isimdir. Ümumiyyətlə Görünür mətu uşaqlar. E, toplu isimlər yalnız canlı varlıqların cəmində olur. Yəni heyvan da, da ola bilər burada, insan da ola bilər. Salxıma isə üzümün cəmidir. Bu cansız şeylərdə işləmir toplu isim. Ona görə D variantı olacaq. L şəkilçisi hansı sözə qoşulsa onun ümumi qrammatik mənasını dəyişir. İsmailı Azərbaycanlı, kəndli, şəhərli. Nə deməkdir? L-ni yerinə sız qoya biliriksə Deməli, o sifətdir. Sız qoya bilmiriksə, deməli o isimdir. İsmansız deyə bilmirik. Azərbaycansız da deyə bilərik, kəndsiz də deyə bilərik, şəhərsiz də deyə bilərik. Deməli, bunların hamısı isimdir. İsim olur, yəni. Yağlısa, yağsız deyə bilərik. Yağlı yemək, yağsız yemək. Çox da var, yəni kimsə dietdə saxlayır və ya da pəris saxlayır. Və hansı bir xəstəliklə əlaqədar yağsız yeməklər yeyə bilər. Və yağsız orada sifət olur. Ona görə də bizim cavabımız D variantı olacaq. Hansı toplu simalar cəm şəyitisi qəbul etmir? E, cəmat və əhali. Rahat əzbərə sualdı, D variantı. Yaz əkinçi, qış dilənçi cümləsində altından xətt çəkilmiş sözlərə da üstü iki şəyitini artırsaq hansı fikir doğru olmaz? Altından xətt çəkilmiş söz e, düz söz burada qeyd olunmayıb amma çox güman ki yaz və qış sözləridir bunlar. Yazda əkinçi, qışda dilənçi. Nə zaman əkinçi yazda, nə zaman dilənçi qışda? Bəli, nə zaman sualına cavab verir, düzdür? sadə söz olmaz. Bəli. Da qoşulur bulara. Da isimlən zərf yaradır, zaman zərfi yaradır. Çünki bayaqlar biz ona nə zaman sual verdik axı? Bəli, zaman. Sadə söz olmaz. İsmin yerlik halında olar. Artıq bu e, zaman zərf oldusa, necə yerlik halında olsun? Axı dedik bu da qoşuldu burada təze söz yaratdı. Zaman zərfi elədi. Yerlik halında olmaz axı ha, o. Vəslon. C variantı. Urğusu ikinci yerdə olar. Yazda. Da-ya vurduq. Qışda tayə vurduq, düzəltmə söz olar, bəli. Yəni isimlən zərf yaradır, zaman zərf. Baytı da altından keçmiş söz ismin hansı halındadır? Dönəyin vətənə sarı. Bəzən yönlük halda həvəsə düşür, yeyəlik və təhsili kimi özün qeyrməyən, kimi aparmaq istirir, amma çox az sözlərdə bunu russiya edirik. Burada belədir, düz dilçilikdə yoxdur, amma qeyrməyən yönlük hala oxşar bir şey var. Dönəyin vətən sarı, vətənə sarı deyir. Ustaz əl işini yaxşı bilir cümləsində vergül işarəsini çıxarсаq usta sözü haqqında hansı fikirlər doğru olar? Hə. Burada vergül varsa da mən usta xitabıdır çünki xitabdən sonra vergül qoyulur da. Yəni sözün düzgün intonasiyası belədir. Usta çağırlıq usta, cəlil işini yaxşı bilir. Burada ustanı çağırırıq və usta xitabdır. İndi desəniz yəni də oradan vergülü götür, götürdüyü vergülü tamam olur belə. Usta cəlil işini yaxşı bilir. Yəni burada usta cəlil artıq ə cəlilin sanki əlamətin bildirir. Yenə bu ismi sifətləşməsidir. Çünki ustaya burada necə sual verərik? Və ya hətta hansı sual verə bilərik? Hansı cəlil ustaya? Amma usta təklikdə xisimlidir. Yəni cümlənin içində hansı suala cavab verir? Amma təklikdə kimdir usta? Kim? Yəni baxaq, yedik aldı olar. Xeyr, ustanın cəlil deyə bilmirik. Getdi. Ayda olduğu ismi hal dəyişməz ayd olduğu isim Bəli, Cəlil idi. Bəli, Cəlinlən heç nə eləmir Cəlil. Cəlil qalıb özü üçün, öz işinə məşğuldur. Bu halında işimiz yoxdur. Hal dəyişmir. Nə suala cavab verir? E, yox, hansı suala cavab verir də axı? Hansı Cəlil usta Cəlil? Getdi. Nitq səsi kimi sifət olar? Yox, sifətin sualına cavab verir. Bu isim isfətləşməsidir. Sifətin düzül sualına cavab verir biz ona hansı Cəlil deyirəm, amma usta təkli idi isim də axı. Nitq səsi kimi isfət olmaz, isim olar. Yəni grammatik mənası dəyişməsə, bəli. Xitabda olan da isim idi. Yenə burda da vergül də götürəndə yenə sifətləşmiş isim olacaq. Amma bir şey sifətləşməsi sifətə çevrilməsi demək deyil. Yenə isim kimi qalır. Ona görə əm, doğrunu istir bizdən. Biz 4 və 5-i yanlış kimi götürdük. Daha doğrusu əm, bizdən doğrunu istəyir. 5 də mənim doğrudur. 4-ü niyə götürdük? 4 da xub səfi idi. 5 də məni doğrudur. Nə sonuncu cavırır? Aid olduğu ismin halı dəyişmir. Sən bunu götürəcəksən. Və salam 2 və 5. Biraz qarışdırdıq. Burada variantlar, amma düzü istəyirsə 2 düzdür. Aid olduğu ismi hal dəyişmir. Cəllilind idi axı. Halında heç bir dəyişiklik olmur və ümumi qrammatik mənası da dəyişmir. Usta xitabında olanda isim idi, belə də də isim olacaq. 2 və 5 ona görə də. Ata xəzə kimi sözlərdən hansı adlı xalda olan isim deyil? Kərpic ev daş evdən üstün olur. Kərpic burada adlıq haldadır. Mühəndis adlıq haldadır, qonşu qız aldı. Çünki yəni niyə görə belə sürətli deyirəm? Çünki siz bura heç bir hal şəlici qoya bilməzsiniz, ağlınızdan keçə bilməz. Osman Osman orta məktəbi qızıl medalla bitir. Bu da gedir. İcid isə burada sifətdir. Onun yerinə bunu götürəcək. Vəssalam. Nümunələrin birində müəyyən yerə qaldı olan sözü qeyri-müəyyən yerə qala çevirmək olmaz ə qız qalasının qızın qalası deyə məyərləşdolan. Hə qız qalasının qızın niyə daha doğrusu, hə. Nümunələrin birinə müəyyəyə gələn çaldı olan sözü qeyrəm, hə, müəyyəni girmə, yəni çevirməkdir. Qeyrəməyinin müəyyəni yox. Qız qalası qeyrəməyəndə də heç buna işimiz yoxdur. Ə, deməli, dağ havası deyə bilərik. İnşə etsin yığışdıraq dağ havası deyirik. Kənd yolu deyə bilər inşə etsin yığışdıraq deyə bilər artıqla dəniz suyu da deyə bilər atını, problem yoxdur. Amma Əli qardaşı deyə bilmirik. Əli qardaşı nədir? Nə onu çevirmək olmaz, qörməyən gəliş alam. Ona görə A variantıdır. Göy üzünə daş atan oğlan göy üzü daş saxlamaz. Üzərinə rəqəm qoyulmuş sözlərdən təhlili ilə bağlı səhvdir. Yəni 2 yönlü caldadır. Bəli. A-ya var yönlüdür, problem deyil. 1 ilə 5 qörməyə yəri caldadır. 1 göy üzünə göyün özünə deyə bilərik. Problem deyil. Rahatlığına deyə bilərik onu. Və göyün üzüdə deyə bilərik rahatlığını. Burada da problem yoxdur. Deməli qeyrməyən yəni haldadır. Heç bir səf yoxdur burada. 3 4 addlıq halda olan isimdir. Göy üzünə daşı atan deyir axı burada. Bu qeyrməyən təsiri idi. Daşı atan yox, daşı atan da deyə bilərik. Deməli addlıq halda olan deyil. Bu qeyrməyən təsrih halda olan isimdir. 4-də isə ə, oğlan düzdür. Problem deyil bu addlıqda da amma daş adlı xala deyir. Daş gərməyin təsirlidir. 7 təsirlidə olan isimdir. Daşı saxlamaz deyə bilərik. İsmin 4 müxtəlif halına aid nümunə var. Biri abdiktdir, biri təsirli idi, biri yiyəlikdir və biri də yönlük aldı. Məsələn. Avtomobilə minəndə zaman bilmədim, niyə qəlbi mərağsız oldu Cəlməmmənd Quluzadə belə bir qəribə cümlə var. Onun əsərindən altdan xəçəkilmiş söz hansı haldadır və cümlənin mənasını dəyişmənə həmin sözü başqa hansı halda işlətmək olar? Baxın, avtomobili hansı haldadır? Yəni i-vərdə burda bu təhsili haldadır. Və biz bunu yoluna çələ çevirə bilərik. Avtomobilə minən zaman, indi çıxarv yerin əl qoya bilərik də. Problem yoxdur. Avtomobilə minən zamanda deyə bilərik. Yəni təhsili haldadır. Biz onu yolnəyə də rahat keçirə bilərik. Heç bir problem yaşanmarıq. Heç bir problemdən qarşılaşmarıq. Hansı cümlədə mənsubiyyət şəyhdəsi qəbul etmiş söz yoxdur? Qardaşım burada mənsubiyyət şəkilçisi sözdür. E, Günlərin burada, anam burada, onun eli. Y-də isə el və onun yurdub bunlar. B-də isə yoxdur, heç bir söz. Yəni çaşdıran bir şey yoxdur. Çünki kitabı sanki yazanda Əliyas kitabı. Burada kitabın nəyin sonu cəfir. Burdakı ı mənsubiyyət şəkilçisidir, təsirlik hal şəkilçisidir. Nümunədəki altı xəcinin sözlər haqqında hansı fikir doğrudur? Adi bir insanam, adədən də adiyəm. Hər kəsin quruluşca sadəddir. E, Deməli Ümiyyətlə adi isim deyilsifət. Hər kəsin mənim bunlara hər 2 dənə isim yoxdur burada ümiyyətlə. 1 dənə isim var, o da insandır. Getdi bu. Hər kisim, yəni 2 dənə isim yoxdur. Ə, hər kəs şəxsə qəbul olar. Bəli. Mən insanam, mən adiyam. Am və əm şeitsisi var burada və bunlar şəxsənlikdə həqiqətən də. Deməli budur elə di var. Deyni əsəbdə hər kəs isminə sualın cavab verir. Yox. Adiyam necəyəm? Bu sifətin sualına cavab verir. Hər kəs hal-kəçisi qəbul etmişdir. Hal yoxdur. Nə insanımda, nə də adiyamda hal-kəçisi yoxdur. Canan kim? Cananı üçün səfsə se cananın sevər. Cümlədə nümunədə altından xətcikmiş sözlər ismin hansı halındadır? Qəşəng bir cavanılmaz kimi bir cümləmiz var burada. Canı nəyi? Görürsünüz, nəyin sonu cavab verir. Nəyin sonu cavab verir? Demə təsir idi. Cananı Baxın, buna biz onun cananı deyərik. Canan et sözün özüdür, onun cananı. Qı burada Tək mənsubiyyət. Tək mənsubiyyətdə isə bir söz mənalıq haldadır. Mən Bu da mənalıq haldadır. Bu təsirlik. Cananını sevir deyərik. Problem deyil. Bu da qəriməyən təsirlik haldadır. Vəssalam, yəni təsirlik, allıq yəni, və təsirlik. Təsirlik, allıq və təsirlik, yenə yəni, A variantı. Həçiblər bilmədi dərdi şairin dərmanı azadlıq loğmanı endir nümunənin təhlilə bağlı səhfi tapın. Aldaq halda olan 5 isim var. Həkimlər 1. Dərdi sifət deyil, şair şairin yiyəlikdir. Şair, baxın, şairin dərmanı. Dərmanında i mənsubiyyətdir. Azadlıq budallıqdır. Şairin loğmanı budallıqdır. 1 2 3 4. Həb də l-dir. L-dir sözdə nədir? Bu da e, deməli bu da azadlıq adı. 5 tanalıq halda olan isim var, problem yoxdur. Yerleş oğlan, yiyəlik halda olan bir sadə isim var. Bu da şərin sözdür, bəli, problem yoxdur. Bir düzəltmə isimmüşlənmişdir, bu azadlıq sözüdür. Azad sözünün kökündə azadlıq yaranır. Yəni sifətdən isim yaranır. İsimə məxsus bütün qrammatik şəkilçilər işlənmişdir. Ə, saxlayaq bunu. Təsir halda olan iki ism. İsmə məxsus qrammatik, bütün qrammatik şəxslər şey bir dənə tapaq onu. Baxın, lər var, cəm, mənsubiyyət var, ı, şairin var hal, hə, eldir var. Ə, bu da ə, nədir? Xəbərli şəxs. Problem yoxdur, D də düzdür. Təsir halda olan iki ism var. Təsir halda məntiqdə bir dənə də isim yoxdur orada. Burdadakı ı-lar sizi çaşdırmasın. Burdadakı ı-lar dediyə axı mənsubiyyət şəxsidir. Çünki şairin dərmanı və şairin oğmadıdır. Bu zər formadadır. Oncuya E variantı. Hansı ismin hansı isim, isim quruluşu ilə fərqlidir? Ə deməli qəpiçdə sözün kökü qəpiqdir. Adamda sözün kökü adam, qardaş, dağıntı, amma dağ sözün kökü deyil, dağıntıdır sözün kökü. Sarıqda isə sarı sözün köküdür. Sarılıq. Sarılıq xəstəliyi olur. Məsələn, insan sarı rəngdə olur, xəstəlidir, qan azalır bir qədər. Ona görə sarılıq xəstələdirlər. Və hətta ki, məsələn, Stons kimi sarılıq gördüm, nəsə nə gördüm deyirik yenə. Yəni, yenə sözün kökü bir sözdən sarıdır. lıq burada düzəltmə sözdür düzəltmə şəyçidir. Hansı məkan mənalı sözün qarşısına ona aid sifət işlətmək olar? E, Gətirə bilən sifət, gözəl sözüm. Gözəl irəli deyə bilmirik. Gözəl orada deyə bilmirik. Gözəl yuxarı və gözəl üstü qərbəsəsinə gözəl cənnama deyirik. Biri ümumi isimdir. Çürx xüsusidir, çaynadır, ceyran. Böyüklə yazılıbsa e, deməli xüsusi isim olacaq həqiqətən də. Ceyran da mənim xüsusi isimdir, sənəqət də xüsusi isimdir, yəni insan adıdır. E, mən heç əvəzi yoxdur və yaxşılıq Fabriki mühəndis axtarır, mühəndisi axtarır. Bax bucır yanaşağıq buna, bu demək qeyrməyən təhsili haldadır. Atax xəçə kimiş ismin təhlilinə bağlı səfkiransdır. Kimsə ona cavab verir? Xeyr, kimsə ona cavab vermir. Axı bu mühəndisə axtarır, bu qərməyən təsrih haldadır. Həm qərməyən təsrih hal, həm də qərməyə gələ bilər. Nə sual ona cavab verir? Orda istəyir kimsə ona cavab verən sözü də qoyasınız. İstəyir orda hara sual ona cavab verən sözü də qoyasınız. Hər halda o nə suala cavab verəcək? Onca görə A variantı da quruçca sadədir. Bəli, mühəndisdir sözün kökü. Başlanıq sormadadır. Bəli, sözdə çünki başqa heç bir şey içində yoxdur. Təkdir, lər şey üçün görmürük. Qərməyən təsrih haldadır indicə dedik onu. Hansız cümlədəki isimlər ancaq mücərrəd mənalıdır? Deməli, <laughs> xəyal burada adamdır, görünədə bilər, sənin dostun da ola bilər, mücərrəd deyil. Uşaqlıq illəri heç vaxt unudulmur. Çaqlayaq. Körpü burada yatma namət körpüsünü. Körpü burada konkretdir, mücərrəd deyil. Kitaba qeyd etdim. Kitab konkretdir. Sement budadır, bu konkretdir və uşaqlıq uşalğa toxuna bilmirik, xatırlaya bilərik, beynimizə gələr, çox şeylər xatırlaya bilərik orada, amma onun toxuna bilmərik. İlin özünə də həmişə toxuna bilmərik. İl sadəcə bir dənə ilin gəlib getdiyini hiss eləyə bilərik, bəs amma ona toxuna bilmərik. Ona görə də bunlar mücərrəd isimlərdir. Sirdaş isminin təhlilindəki səhfi müəyyən edin. Konkret isimdir. Bəli, konkret isimdir, yəni sənin sirdaşın, sənin dostun olur adətən. Dostuna da toxuna bilərsən, ona görə də bilərsən. A variantı deməni düzdür. Təkdir, bəli. Quru sözü mürəkkəbdir, hörmətli izləyicilər. Quru sözü mürəkkəbdir, bu yanlışdır. Çünki sözdə iki dənə söz yoxdur. Sir sözün köküdür, daş burada şəkilçidir. Daş burada yerdəki daş demək deyil. Sir daşla o yerdəki daşın nə əlaqəsi var axı? Daş burada şəkilçidir. Necə ki, vətəndaşdakı daş şəkilçidir, burada sirdaşda da daşdakı daş şəkilçidir. Da, daş yəni söz düzəltmə sözdür, mürəkkəb deyil. Elə bizim variantımız deyildi. Kim səninə cavab verir? Bəli, sirdaş. Kim? Və ümumi simdir həqiqətən də. Kimin səadı hər halda sirdaş olmaz. Bir cümlə kim səninə cavab verən sözlə başlayır, lakin həmin söz isim deyil. Yəni igid ölər, adı qalar. İgid özü sifətdir. İgid, cavan, qoca, körpə bunlar sifətdir, amma bunlar isimləşə bilər. İcid ölər, kim ölər deyə bilərik. Deməli, igit burada sifətdir, amma isimləşib və ismin kimsanə cavab verir. Tərbiyə hər bir anın öz ovladına verəcək ən gözəl hədiyyədir. Nümunədə fərqləndirilmiş isimlə bağlı doğru fikri istirir bizdən. Yönük hərfişi qəbul edərkən sözün sondakı son sait qapalı saitə keçir. Yönül şey etsin qoyaq. və Nə nədir? Sondaj sayt qapalı sayta keçir. Tərbiyə. Hə bir dəqiqə. Biraz Sondaj sayt qapalı sayta keçir. E, deməli Tərbiyəyə demir axı, tərbiyəyə deyirik. Yəni bu yanlışdır. Konkret isimdir. Tərbiyə bəli, e, konkret isim deməli deyil, yox. Ona toxuna bilmirəm. Tərbiyənin nəticəsini görə bilərik, Kimsə, kiməsə tərbiyə verə bilərik, amma tərbiyəyə biz toxuna bilmərik, konkret sim deyil. Cümlənin ortasında belə işlənəndə iç hərfi böyük yazılır. Yox, cümlənin ortasında işlənliyə onu böyük yazaq ki, kiminsə adı deyil ki. Məsbət şəxslərini qəbul edərkən bəzi şəxslər də bitişdirici samitlərdən də istifadə edir. Edilir. Bəli, məsələn, məsbət şəxsi bir dənə isim söz qoyaq. Onun tərbiyəsi. Gördünüz, fikir verdiniz? ə e, s burada bitişdirici samitdir. Və niyə görə qoşulub bu bitişdirici samit ə və i yaxşı səslənsin deyə. Ona görə də həqiqətən də üçüncü şəxsin e, mənsubə şəxsün qəbul yerində burada bitişdirici samit olur. S bitişdirici samiti biz burada görə bilərik addığının. Ona görə də d variantı